Müstəqil ekspert fəaliyyətinin həyata keçirildiyi sahələr müəyyənləşib. RTV xəbər verir ki, Nazirlər Kabineti bu barədə qərar verib. Müstəqil ekspertlər aşağıdakı sahələr üzrə fəaliyyət göstərirlər. Avtomobil nəqliyyatı sahəsi, bütün avtonəqliyyat vasitələri, dəmiryolu nəqliyyatı sahəsi, bütün dəmiryolu nəqliyyatı vasitələri, su nəqliyyatı sahəsi, bütün dəniz və daxili su nəqliyyatı vasitələri, hava nəqliyyatı sahəsi, bütün hava nəqliyyatı vasitələri, əmlak sahəsi, daşınmaz əmlak və bu sahələrdə qeyd olunan digər fəaliyyət sahələrinə aid olmayan daşınar əmlak maliyyə sahəsi, kreditorların əmlak mənafələri, əmlakın bazar qiymətinin düşməsi halında olan istifadə və kommersiya fəaliyyətində baş verən fasiyə ilə əlaqədar sığortalıların əmlak mənafələri, habelə hüquqi xidmətlər və icraatların keçirilməsi ilə bağlı xərclər, mühəndislik sahəsi, dəzgah avadanlıq maşın və mexanizmlər, texniki qurğular, montaj və quraşdırma işləri, təmir və inşaat elektron cihazlar, kənd təsərrüfatı bitkiləri və bitkiçilik məhsulları sahəsi, bütün kənd təsərrüfatı bitkiləri və bitkiçilik məhsulları, kənd təsərrüfatı heyvanları və kənd təsərrüfatı məqsədi ilə yetişdirilən heyvanların sahəsi, bütün kənd təsərrüfatı heyvanları, akvakultura məhsulları sahəsi, akvakultura yolu ilə balıq və digər bioresurslardan əldə olunmuş, emal edilmiş və istehlaka yönəldilən akvakultura obyektləri.